Türkiye'li meşhur Seda Sayan havalimanında jurnalistlerin suallarını cevaplandırıp publika az haber verir ki müğənni ilk növbədə İrem Dərici ile bağlı verilen suala münasibet bildirip gelip kucağımda otura bilər, onu sevirəm. Qeyd edək ki, İrem Dərici'nin Perestişkarı Səni O Səs Türkiye'de jüri görmək istəyirəm diye yazmış. Müğənni ise yerler doludur. Seda bacımın kucağında otururum diye cevap vermişti. Seda Sayan, Aleyna Tilkini oğluna istemesi barədə yayınlananlara da fikir bildirib. Oğulcan evliliğe ciddi yanaşır. O doğru insan axtarır. Sənətçi estetik əməliyyat etdirməsi ilə bağlı yayılan məlumatlara isə belə cavab verib. Hər gün verilişə çıxıram. Hər qadın kimi botoks etdirirəm. Göz önündə olduğum üçün kiçik müdaxilələr ehtiyac var.